fondərgə. Qonşusunu qətl etməkdə ittiham olunan meyxanaçı Rəşad Dağlıya əlavə ittiham verilib. oxuyum.com apəstada qeyd verilir ki, bu barədə bu gün Bakı Ağır Cinayət Məhkəməsində hakim Leyla Əsgərova Məmmədovun sədrliyi ilə keçirilən hazırlıq iclasında bildirilib. Prosesdə məlum olub ki, Rəşad Dağlıya cinayət məcəlasinin 228.4-cü maddəsi ilə də ittiham verilib. Kədir çəşit dağlı qonşusu 1979-cu il təvəddülü İskəndər Mehdiyevi maşında bıçaqlı qətletmişdən təqsiləndirilir. İlkin olaraq Qəşədd Dağlıya cinayət əmələsinin 120.1-ci maddəsi ilə ittiham irəli sürülmüşdür.